İstər Instagram'dan, istərsə də mailinə ya da köhnədən nömrə bilib telefonla. Bu aralar inanılmaz çox ana uşağında sarılıq və sarılığın qalıq əlamətləri ilə, sarılığa bağlı şikəst qalmalarla əlaqədar çox mənə müraciət elədi. Doktor, nə edə bilərik, bizi bir yönləndirin, biraz gec qaldıq biz bu işdə, daha öncə bu mövzuda bilgimiz yox idi şəklində müraciətlər oldu. Bu videoda yeni doğulmuş körpələrdə sarılıq, sarılığın riskləri, vaxtında müalicə olunmazsa nələrlə qarşılaşa bilərik kimi sualların cavabını verəcəm. Daha doğrusu, qatar gedəndən sonra qatarın arxası ilə baxmamaq üçün, qaça-qaça arxası ilə qaçmamaq üçün əvvəlcədən çıxıb qarşılamamız lazımdır qatarı. Yəni, sarılıq olub şikəst qaldıqdan sonra reabilitasiya ilə uğraşacağımıza, uşaqlarımızda sarılıq olmadan ya da sarılığın qalıq əlamətləri əmələ gəlmədən vaxtında müdaxilə edib bu şikəstliklərin qarşısını almamız lazımdır. Sarılıq fiziyolojik ola bilir, patolojik ola bilir. Bir sarılığın ilk gündə çıxması, müəyyən uşağın yaşına görə, yaş dediyimiz şey saatlərə görə, yaşına görə müəyyən saatlərin üstünə, sərhədlərin üstünə çıxmasına biz patolojik sarılıq deyirik. Patolojik sarılıqda da bəzən riskli, yəni riskli zona var. Riskli zonaya girən durumlarda müalicə vermək lazımdır. Bəzən də çox riskli, beynə zərər verəcək səviyyələrə çıxan durumlar var ki, burada həm sarılığın müalicəsi, həm də bəzən qan dəyişimi lazım ola bilir. Müalicə dediyimiz şey dərman müalicəsi də öyle. Yeni doğulmuşların indirek hiperbilirubinemiyası ya da qeyri-düz sarılığında dərman müalicəsi istifadə olunmaz. İnanılmaz çox belə reseptlə mən Azərbaycanda işlədiyim dövrdə qarşılaşdım. Yəni bir uşağa yeni doğan dönəmində qeyri-düz bilirubin artışı var. Yəni bildiyimiz o fiziyolojik ya da indirek hiperbilirubinemi dediyimiz durumda dərman resepti yazılırsa burada zaten bir problem var deməkdir. Belə bir şey olmaz ki, belə bir şey yoxdur. Dünyanın heç bir yerində belə bir şey yoxdur. Burada verəcəyin şey fototerapiyadır. Əgər çox yüksəksə qan dəyişimidir. Bir də İVIK dediyimiz bir dərman var. Onun verilməsi ilə əlaqədar bəzi sual işarələri var. Əvvəllər daha çox verilirdi. Artıq bunu həkimlər daha yaxşı bilir. Xəstələr çox başa düşməyəcəyi üçün artıq biraz istifadəsi məhdudlaşdırıldı. Xüsusi bir qrup var, onun xaricində çox istifadə olunmur. O da damardan verilən, xəstəxanada yatırılaraq verilən bir şey idi. Yəni bu da bir evə dərman yazım, reseptə get, bunları istifadə edilə şəklində bir şey deyil. Bir uşaqda sarılıq üçün risklər nələrdir? Risklər, birincisi hamiləlik yaşı. Bir uşaq 35 həftənin altında doğulubdursa, bunda risk çox yüksəkdir. Beyindən o sarılığın beyinə keçməsini önləyən bir bariyer var, hematoensefalik bariyer. Bu, formalaşmadığı üçün bu uşaqlarda daha aşağı səviyyədə olan qeyri-düz bilirubin də beyinə zərər verə bilməkdədir. 35-38 həftə arası orta risk qrupuna, 38 həftənin üzəri daha aşağı risk qrupuna girir. Amma aşağı risk qrupuna girməsi beyinə zərər verməyəcək mənasına gəlməz. Bu, o deməkdir ki, bir uşağın 8 saatlikən fototerapiya sərhəddə atıram 5-dirsə ya da 24-cü saatında 7-dirsə, bu birisinin ki ən fazla ya da 6-dirsə 7 olacaq, 7-dirsə 8 olacaq. Yəni biraz da sərhəd yüksək olacaq. Amma kesinlikle ve kesinlikle bu uşaq beyni zərər görməyəcək diye bir şey de öyle. Sadece sərhədləri hamiləlik yaşatdıqca beynə zərər vermə qan səviyyələri biraz daha yüksəlir. Bunun xaricində başka bir şey deyil. İkinci ən əhəmiyyətli səbəb, ana ilə uşağın arasında qan uyğunsuzluğunun olması, uşaqda bəzi qan xəstəliklərinin olması, uşağın özün mövcud xəstəlikləri, uşaq sepsisdədir, şokdadır, reanimasiyada intensiv bir müalicə alır. Bu uşaqda təbii ki, qan beyin bariyerinin keçirgənliyi azalacağı üçün, yəni qoruyamayacağı üçün beyni, sərhədlər daha aşağı düşmüş olacaq. Başqa bir səbəbi də uşağın kilo itirməsi, çəki itirməsi də sarılığın yüksəlməsinə səbəb ola bilməkdədir. Amma çox təəssüf ki, uşaq kilo alır, yaxşı da əmir, bəslənir, biz buna ana sütdə veririk, üstdə 70 simes də veririk, amma bu uşağın niyə sarılığı çıxdı? Bəslənə bilməmə sarılığın çıxması üçün bir səbəbdir. Çünki kakaya çıxmadığı üçün uşaq bəslənə bilmir və sarılıq yüksələ bilir. Yəni bilirubin bağırsaqlarla atıla bilməyə bilər.
Amma bəslənməsi, uşaqda qan uyğunsuzluğu var, uşaqda bir qan xəstəliyi var, uşağın hamiləlik yaşı balacadır, kiçik 36 həftədə olmuş ya da 35 həftədə olmuş bir uşaqdır. Zaten 35 həftənin altında doğulan bütün uşaqlar tək mənalı reanimasiya şöbəsinə girdiyi üçün ən azından keçid dönəmi, bəlli bir zamanı özünə gələnə qədər zamanı reanimasiyada keçirdiyi üçün bu uşaqlarda bu problemlə çox qarşılaşmırıq. Daha çox 35 həftənin üstündə doğulmuş uşaqlarda, bir də vaxtında doğulmuş uşaqlarda, yəni biraz vaxtından erken və vaxtında doğulmuş uşaqlarda, çox erken doğulmuş uşaqlarda zaten həkimin kontrolunda olur, bu problemlə qarşılaşılmır. Demək ki, bəslənirsə, bunun sarılığı yüksəlməyəcək deyə bir şey yoxdur. Sarılığın yüksəlməsi üçün az öncə saydığım səbəblərdən dolayı sarılıq yüksələ bilir. Heç bir səbəb olmaqsızın da sarılıq yüksələ bilir. Bunun da səbəbi yenə bir səbəbi var təbii ki. O da qaraciyərdə bədəndə əmələ gələn qırmızı qanın parçalanması nəticəsində əmələ gələn o bilirubin dediyimiz qeyri-düz bilirubin qaraciyərdə birləşmiş bilirubinə çevrilir. Təxminən bəzi uşaqlarda həyatın ilk 4-5 günündə qaraciyərdə bu çevrilmə prosesi, onu çevirən ferment enzim aktiv olmadığı üçün sarılıq yüksələ bilər şeydə. Amma sonradan 4-5 gündən sonra aktiv olduqdan sonra təzədənlə kontrol altına alınır. Çox vaxtı bu belə olur. Amma bəzən erken dönəmdə sarılıq olmayıb 10 gündən sonra, 15 gündən sonra da sarılıq çıxa bilir ki, bu geç sarılıqlar sayılır ki, bunlarla əlaqədar zaten bir ayrı videomuz olacaq. Bunun xaricində bəzən bilirubinin qaraciyərə girməsində genetik defekt olur. Bəzən enzimin biz tam formalaşmadığını söyləmişdik. O enzimlər tam çalışmır. Zaten o enzimlər heç aktivləşə bilmir. Belə durumlarda daha ciddi sarılıqlarla, hətta beyinə zərər verə biləcək düzeylərdə sarılıqlarla qarşılaşırıq. Demək ki, bir uşaq doğulduğunda risk faktorlarını öncədən müəyyən etmək lazımdır. Hamiləlik yaşı, ana ilə uşaq arasında qan uyğunsuzluğu varmı, uşağın hər hansı bir qan xəstəliyin, xüsusilə qlikozaltı fosfat dehidrogenaz kimi Azərbaycanda endemikdir, çox yaygındır bu xəstəlik. Belə durumların olub-olmadığını öncədən müəyyən eləmək lazımdır. Uşaq xəstəxanada ən az bir gün, iki gün qaldığı müddətdə tez-tez müayinə olunması lazımdır. Müəyyən aralarından sarılıq analizlərinin olunması lazımdır. Və bu sarılıq dəyərləri patolojik sərhədlərə yüksəlirsə, çox yüksəlib beyin ziyan görmədən müalicəsini başlamaq lazımdır. Yəni burada uşaq doğuldu, standart biz 24-cü saatdan əvvəl bir sarılıq baxmırıq, çıxışda baxırıq, belə bir şey yoxdur. Risk qrupunda uşaqda 6-cı saatdə də baxarsan, biz bəzən 4-cü saatdə qan dəyişiminə girdiyimiz, yəni bütün bədəndə olan qanın 2 qat həcmi ilə dəyişdirdiyimiz xəstələr də olur şey ümumilikdə. Yəni buna görə bizdə belədir, biz belə edirik kimi bir şey yoxdur. Hər uşaq fərqlidir, individual davranmaq lazımdır və ən əhəmiyyətlisi bu mövzuda ailələrin maariflənməsi lazımdır. Sizə bir hadisə anlatacağam. Adları verməyəcəm məhrəmiyyətə girdiyi üçün. Sadəcə hadisənin özünü anlatacağam. Təxminən 10 ildir ana ola bilməyən, hamilə qala bilməyən bir sürü dərman müalicəsi almış bir anamız ana oldu, uşaq doğdu. Təxminən 2 günə yaxın xəstəxanada yatdılar, sonra taburcu olub getdilər. 2-3 gün sonra poliklinikaya kontrola gəldiyində biz uşağı biraz sarı gördük. Ben sarılıq üçün analizlər istədim. Ailə də, doktor bu analizlər hamısı müəyyən bir rəsxodu var, pullandı, biz vermək istəmirik. Zaten fiziyolojik sarılıqdır şəklində fikirlərini bildirdilər. Mən soruşdum ki, 10 ildə hamilə ola bilmirsiniz. Sonunda tüp bebeklə bir sürü rəsxodla uşaq sahibi olmaq üçün girdiniz bu rəsxodlara da, bu xəstədiniz bu qədər şeyi. Sadəcə çıxışda mən sizi bilirəm. Instagrama, nə bilim şeyə, çəkiliş üçün professional çəkiliş gətirdiniz, 300-500 manat da ona verdiniz. Amma indi sizin bu 10 ilin həsrətindən sonra bu qədər dəyərli bir uşağınız olub, bunun bir 5-10 manat verib sarılıq baxdıracaq qədər bir durumunuz yoxdursa, bu Instagram çəkilişi ilə çıxartmasaydınız, bir nə bilim professional çəkiliş gətirməyidiniz uşağınız üçün. Sonuc olaraq bu uşağın dəyərləri, həqiqətən uşaq portuqal kimi idi, çox yüksək ola bilər. Sən ömür boyu bu uşağa şikəst baxa bilərsən. Yazıq günah da öyləmi? Sən burada nəticə olaraq mən ailəni ikna elədim. Yəni, ailə yola gəldi, analizi verdi. Zaten dəyər də çox yüksək şey oldu. Təxminən bir 24 saatdan biraz çox da fototerapiya aldı, uşağın rəngi, sarılığı düzəldi, elə göndərdik evə. Amma uşaq evə getsəydi, bəlkə də bir gün sonra qan dəyişiminə gedəcəkdi ya da bir gün sonra uşağın beyni ziyan görüb şikəst qalada bilərdi ömür boyu. Və 10 illik həsrətin sonunda bir uşaq sahibi olacaqdın və bu uşağa ömür boyu şikəst bir uşağa baxmaq məcburiyyətində qalacaqdın. Ona görə bizi izləyən ailələrin ən azından bu mövzuda biraz daha oyanıq olması lazımdır. Sarılıq önlənə bilir şikəstlik səbəblərindən biridir. Qarşısı alına bilir uşaqlarda şikəstlik səbəblərindən biridir. Çox təəssüf ki,
dünyanın hatta inkişafləmiş ölkələrində, inkişafləmiş səhiyyə sistemlərinin olduğu yerlərdə bilə tək-tək də olsa sarılıqdan şikəst qalmalarla, sarılıqdan bəzi problemlərlə ömür boyu yaşayan uşaqlarla qarşılaşılmaqdadır. Ölkəmizdə də mən ümumi vəziyyəti bilmirəm. Amma Instagram'dan, YouTube'dan ya da mail'den ya da telefondan inanılmaz analar, sonradan üzgün analar, bu vaktinde bu kadar bilgilendirilmeyen ya da bilgisi olup çok dikkate almayan analar çok zengi değiller. Biz de sonradan qalıq əlamətlərin sadece rehabilitasiyasıyla, cemiyete qazı bərpa olunmasıyla məşğul olabilirik. Artık az önce dediğim kimi qatar keçmiş olur, biz arkasından bakıp kaçarak qatara çatmağa bir şekilde çalışırıq.